sizlərlə amortizasiya haqqında danışacağıq. Gəlin başlayaq. Amortizasiya nədir? Amortizasiya əsasən aktivlərin zaman keçdikcə dəyərinin azalmasıdır. Yəni bu dəyərin azalması da maliyyə hesablarının əhəmiyyətli rol oynayır. Yəni şirkətin gələcəkdə qiymətləndirilməsində də vacibdir və birbaşa olmasa da dolayı yolla vergiyə də təsir edir. Və ona görə də biz mütləq şəkildə amortizasiyanı hər zaman qeyd etməliyik və onu illik olaraq hesablamalıyıq. Və o maşını ilkin alarkən qiyməti başqa olur. Zaman keçdikcə onun satmaq istəyəndə onu demək olar ki, az qiymətə satırıq. Bəlkə də ola bilər çox qiymətə satılsın, amma müəyyən dərəcədə orada hiss olunur ki, onun qiymətində düşüş olur. Yəni buna görə də məsəl üçün faydalığı və s. kimi bütün amillər hesablanaraq son nəticə olaraq yekun qiymət verilir və bu qiymətə əsasən göstərilir ki, 15 minə və ya da 10 minə satıla bilər. Və bu da onu göstərir ki, bizim avtomobilin dəyəri, istifadəsi və yaşlanması ilə tədricən azalır. Daha sonra deyək ki, bu amortizasiyanı 3 əsas metodla ölçürlər. Birincisi düz xətt metodundan, ikincisi azalan qalıq, üçüncü istehsal həcmi. Düz xətt metodu Azərbaycanda istifadə olunmur. Əsasən biz azalan qalıqdan istifadə edirik daha çox. Və düz xətt metodu daha çox xarici ölkələrdə də Amerikada istifadə olunur və düz xətt metodu sadə metoddur. Burada aktiv dəyərin bərabər hissələrə azaldılmasıdır və bu sadə amortizasiya olunduğuna görə daha çox istifadə olunur. Azalan qalıqda isə dəyəri zamanla daha sürətlə azaldılır və bu daha çox yeni aktivlərdə təsir göstərir. Daha sonra gəlir istehsal həcmi. İstehsal həcminə görə metodda aktivin istifadə həcminə əsaslanaraq amortizasiya hesablanmasıdır. Yəni bu istehsalın effektivliyini artırılması üçün istifadə olunur. Yəni ölçülməsi üçün istifadə olunur. Və indi bugün biz sizlərlə düz xətt metodundan danışacağıq ki, görək düz xətt metodu nədir? Düz xətt metodunda da qeyd etdiyimiz kimi amortizasiyanın əsas məqsədi biznes və maliyyənin düzgün idarə edilməsi oldu. Və düz xətt metodu da bu metoda əsaslanaraq, prinsipə əsaslanaraq sadə hesablanması aparılması üçün istifadə olunur. Gəlin daha bunu dəqiq öyrənək. Deməli, düz xətt metodunda dedik ki, aktiv dəyərin bərabər hissələ azaldılmasıdır. Və bu metodda da əsasən sadə bir yanaşma olduğuna görə 3 əsas prinsipi var. Yəni 3 əsas komponenti. Birincisi alış qiyməti olmalıdır. İkincisi qalıq dəyəri. Üçüncüsü də istifadə müddəti. Alış qiymətinə biz ilkin dəyər deyirik. Qeyd etdik ki, misal üçün biz maşını 50 min aldıq. Bax, bu 50 min onun ilkin dəyəridir. Qalıq dəyəri onun ləğv dəyəridir. Misal üçün deyilir ki, bu neçə müddət gedirsə getsin, ən son qiyməti buna 10 min olacaq. Ondan aşağı düşə bilməz. Yəni bizim proqnozumuza görə necə də istifadə isə 10 mindən aşağı düşə bilməz və yaxud da 20 mindən aşağı düşə bilməz. Bax, bu onun ləğv dəyəridir. Yəni son qalıq dəyəridir. İstifadə müddəti isə artıq onun ilidir. Məsəl üçün, biz görürük ki, biz aldığımız bütün mallarda, bütün məhsullarda həmin məhsulun üzərində istifadə müddəti yazılır ki, məsəl üçün 1 il istifadə oluna bilər, 5 il istifadə oluna bilər, 10 il istifadə oluna və s. kimi. Həmin bu istifadə müddətinə də biz faydalı istifadə müddəti deyirik ki, yəni bizə lazım olan müddət. Bu nə üçün lazımdır? Əlbəttə ki, onun elə bir zəmanəti və yaxud da onun düzəlmə hissəsi və s. kimi deyil. Bu faydalı istifadə müddəti daha çox bizə köməklik edir vergidə. Yəni qeyd etdik ki, amortizasiya xərc kimi göstərilir. Amma bu dolayı xərc kimi göstərilir. Və dolayı xərc olduğuna görə biz aktivlərimizi gələcəkdə mənfəət vergisində dolayı yolla göstərə bilərik ki, məsəl üçün bizdə amortizasiyamız filan qədər məbləğ oldu və onun vergidən müəyyən miqdarda azalma olur və bu da bizə xeyirdir. Və şirkət sahibləri
hər hansı bir şəxslər sui-istifadə etməsin deyə vergi bunu tənzimlədi. Necə tənzimlədi? Faydalı istifadə müddətindən. Yəni dedi ki, mənim üçün fərqi yoxdur. Əgər həmin bu əşyanı sən üzərində yazılıbsa 5 il istifadə etməlisən, mən o 5 il ərzində olan müddəti tanıyacağam. Mənə maraqlı deyilsən, onu 10 il işlət, istəyirsən 1 il işlət, fərqi yoxdur. Yəni bu 5 il ərzində bu sahibkarlığın, bu şirkətin elə bir amortizasiyasının tənzimlənməsi üçündür. Və düz xətt metodunda biz tapmamız üçün belə bir düstur var. Alış qiymətindən, yəni ilkin dəyərdən çıxmalıyıq qalıq dəyərini, yəni ləğv dəyərini bölməliyik istifadə müddətinə. Deməli bizə belə bir nümunə verir, deyir ki, 50 minlik avadanlıq almışıq. Bu 50 minlik avadanlığın ilkin dəyəri 50 mindir. Onun bizə istifadə müddəti, faydalı istifadə müddəti 5 ildir. Yəni biz onu 5 il ərzində vergiyə tanıda bilərik. Ondan artığını tanıda bilmərik. Amma son dəyəri isə 5000-dir. Yəni göstərir ki, bu avadanlığa nə olsa da 5000-dən aşağı düşə bilməz bunun qiyməti. Yəni son dəyəri 5000-dir. İndi bunu gəlin tapaq, düsturlarda yenə qoyaq tapaq. Deməli neyləyəcəyik? Qeyd etdik ki, alış qiymətimiz 50 min oldu, qalıq dəyərimiz 5 min oldu, istifadə müddətimiz də 5 il oldu. İndi bunlar yerinə qoysaq, deməli 50 mindən çıxmalıyıq 5 mini, bölməliyik 5 ilə. Və buradan da taparıq 9 min, deməli bizim illik amortizasiya xərcimiz 9 mindir. Yəni biz dolayı yolla xərc kimi 9 min göstərə bilərik ki, bizim avadanlığımız bax 9 min elə bir ziyana işlədi bizə. Xərcimizə yazıldı. Yəni istifadə etdik. Və bu 9 mini biz dolayı yolla vergidə istifadə edərək mənfəət vergisindən göstərərək müəyyən güzəşt ala bilərik. Yəni bu şəkildə biz amortizasiyanı tapmırıq və istifadə edirik.